Ey insan, özündən zəif görəndə rişxəndlə baxaraq lağ eləməsən. Düşənə sevinmə, bilmirsən axı, bir gün ondan betər ola bilərsən. Həyatda heç bir şey əbədi deyil. Dünyanın malını çox da bərk tutma. Öyünmə varının qədəri ilə. Tabutun nömrəsi olmur, unutma. Hündürdən aşağı baxma heç kimə. Bir gün o zirvədən enməyi də var. Düşün dərin-dərin, yaxşı fikirləş. Bəxtin üz çevirib dönməyi də var. Hamı bu dünyaya gələn qonaqdır. Çalış ki, insan ol, qazan.